Yeni Azərbaycan Partiyası Yasamlı rayon təşkilatında Heydər Əliyev 100 faktın tarixi kitabına həsr olunan tədbir keçirilib. Milli Məclisin deputatları Elnur Allahverdiyev və Sultan Məmmədovun ideya müəllifləri və məsləhətçilər olduqları kitabda Azərbaycan xalqının ümummilləli lideri, müasir Azərbaycanın qurucusu, görkəmli siyasi və dövlət xadimi Heydər Əliyevin Azərbaycan tarixindəki roluna dair 100 mühüm tarixi fakt yer alır. Bu öndər Heydər Əliyev Azərbaycana rəhbərlik getdiyi birinci və ikinci dövrlərdə, hətta Sovet İttifaqında mə슬у vəzifə tutduğu və Naxtavanda fəaliyyətli olduğu illərdə Azərbaycan xalqının böyük dəstəyinə arxalanaraq gərgin mübarizə nəticəsində dövlət müstəqilliyinin əbədi, daimi və dönməz olması üçün müstəsna xidmətlər göstərib. Kitabda ümummilli liderin dövlətçilik fəaliyyətinin əsas istiqamətlərindən 100 ən əlamətdar olanı seçilib. Onun müsahibələrinə, çıxışlarına və bəyanatlarına, eləcə də səfərlərinə və müxtəlif görüşlərinə toxunulub. Heydər Əliyev 100 faktın tarixi kitabı 2023-cü ildə Heydər Əliyev ili çərçivəsində ersiyə gətirilib. Geniş oxucu auditoriyası üçün nəzərdə tutulub. Bu ilin may ayına qədər biz planlaşırıq. İngilis dilində, fransız dilində, çex dilində, rus dilində elektron versiyası də olacaq və hamıya çox rahat internet səhifəsindən ümumi bu kitab haqqında məlumatı bir neçə dildə ə, oxumağa şərait yaradacaq. Ondan savayda əsas məqamlardan birini deyə bilərəm ki, xarici dillərdə kitabın çapı davam olunacaq. Xarici Azərbaycan, xarici diasporaya, ə, səfirliklərə bu məlumatlar paylanacaqdır və ondan ə, ə, əlavə də kitablar özü olaraq, kitab olaraq bizim Azərbaycan səfirliklərinə, yenə-təkrarən diaspora nümayəndəliklərimizə Azərbaycan gənclərinə, xaricdə yaşayan Azərbaycan gənclərinə çatdırılacaq. Bu gün bütün dünya bilməlidir ki, bu gün Azərbaycanın ə, müstəqilliyinin ə, güclənməsi, Azərbaycanın bütün sahələrdəki inkişafı məhz o öndərin həyata keçirdiyi siyasətinin bir davamıdır. Və düşünürəm ki, bu kitab ə, bizim alimlərimiz tərəfindən, bizim ə, tarixçilərimiz tərəfindən, onların dəstəyi ilə və bizim sadəcə bir ə, bu ideyanın müəllifi kimi yaradılmış bu kitab ə, həm bizim ictimaiyyətimiz üçün, həm gənclərimiz üçün, həm bu gün dövlət hökumətdə çalışan insanlar üçün xüsusilə də gələcəkdə ə, dünya iqtisadiyyatı üçün önəmli bir dərs olacaq, önəmli bir ə, məlumat olacaq və ən əsası isə bizi gələcəyimizi düzgün quracağımız bir yolda ə, bu ideyalar, bu fikirlər, bu təşəbbüslər, bu tövsiyələr bizim üçün çox dəyərlidir. Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının binasında prezident İlham Əliyevin fevralın 7-sində prezident seçkilərində əldə etdiyi parlaq qələbə və yenidən xalqın mütləq əksəriyyətinin etimadını qazanıb dövlət başçısı vəzifəsinə seçilməsinə həsr edilən rəsm sərgisində keçirilib. Qalib liderlə yeni zirvələrə doğru adlı sərgidə 25 rəstamin 40-dan çox əlişi nümayiş olunub. Əsərlər ulu öndər Heydər Əliyevə, prezident İlham Əliyevə və Vətən müharibəsində aldıq etdiyimiz tarixi qələbəyə Qarabağ mövzularına həsr edilib.